Azərbaycan Respublikası Prezidenti İlham Əliyev Nizaməddin Məhəmmədoğlu Quliyevin Ağstafara Öncülü Hakimiyyətinin başçısı vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Bununla bağlı Azərtac məlumat yayıb. Ağstafanın sabiq icra başçısı Nizaməddin Quliyev və onun birinci müavini olmuş Ramiz Tatarov məhkəmə qarşısına çıxarılıblar. APA-nın məlumatına görə Səbail rayon məhkəməsində həmin şəxslərin barəsində həbs qəti imkan tədbirinin seçilməsinə dair Dövlət Təhlükəsizlik Xidməti tərəfindən verilmiş təqdimata baxılır. Qeyd edək ki, DTX-nın yaydığı məlumata görə Ağstafara rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyevin müntəzəm olaraq vəzifə səlahiyyətlərindən sui-istifadə etməsinə dair əsaslı şübhələr yaranıb. Belə ki, Nizaməddin Quliyevin rayon icra hakimiyyətinin başçısının müavini Ramiz Tatarovun vasitəsilə 2019-cu ilin may ayından etibarən yerli icra hakimiyyəti və digər yerli dövlət orqanlarının vəzifəli şəxslərindən müxtəlif adlar altında pul vəsaitləri tələb edərək almasına dair əsaslı şübhələr müəyyən edilib. Nizaməddin Quliyevin müavini Ramiz Tatarov vasitəsilə fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən rüşvət tələb edərək almasına dair əsaslı şübhələr müəyyən edilib. Bununla yanaşı Nizaməddin Quliyevin səhiyyə, təhsil və digər yerli dövlət təsisatları rəhbərlərindən büdcə vəsaitləri hesabına yerli dövlət orqanlarının saxlanması xərclərinə ayrılan vəsaitlərin müəyyən hissəsinin nağdlaşdırılaraq ona təqdim olunmasını tələb etməsi və alması, ictimai işlərə cəlb olunan az təminatlı şəxslərə ayrılan əmək haqqı kartlarını ələ keçirib mənimsəməsinə əsaslı şübhələr müəyyən edilib. Nizaməddin Quliyev və müavini Ramiz Tatarovun xidmət otaqlarında keçirilən baxış zamanı müxtəlif vəzifəli şəxslərdən, sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən alınmış vəsaitlərin öz əlyazmaları ilə tərtib olunmuş siyahıları, pul vəsaitləri, sənədlər, iş üzrə əhəmiyyət kəsb edən digər dəlillər götürülüb. Nizaməddin Quliyev və başqaları vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, külli miqdarda təkrar rüşvət alma, mənimsəmə və digər faktlara görə Dövlət Təhlükəsizlik Xidmətində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlanmış cinayət işləri üzrə şübhəli şəxs qismində saxlanılıblar. Azərbaycan malların qabını qoymaların batırıb düşmə. Hədir, onun o 20-18% şeytan evidir. Bunlar. Balamın qəqalı şəhərçatı şeydir. Hə, bunun şey, bizə neçə faiz verildi? 20. 20. Bizdə 19.142. O şey çıxandan sonra mı? 18% çıxmalı. Mənim hər şeyin çıxanmalı. Çıxarın ondakı sənədləri, özünüz. Qoyun üstünə. Bir-bir çıxarın, qoyun üstünə. Bunlar deyirəm ki, mənə sənədlər. Bunlar nə sənədlərdir? Bunlar heç sənədlər, sənədlər. Hal sənədləri, siz də baxın. Bunlar nə qeydlərdir? Bilə-bilə qeydlərdir. Ərsində 3000, 2000, hətta bəzilərində 1000 manat, ikisindən 5000 manat məbləğində bunu Ərazi İdarəetmə Şöbəsinin müdürü vasitəsilə alırdı, verildi mənə, mən isə həmin dəqiqə çatdırırdım, üzəmədim.